Kişilərdə yaranmış cinsi zəiflik, erkən boşalma və sərtləşmə kimi problemlər və son zamanlarda ən çox müraciətlərin içərisində olan bir dəfə əlaqədə olub, ikincini ola bilməmə və əlaqə zamanı sərtləşmənin itməsi hallarıdır ki, bax bu kimi problemlər və kişi orqanizmində boşala bilməmək və yaxud da çox uzun çəkib, yorucu olur, əlaqə zamanı sərtləşmənin itməsi halları bu beyin və cinsi orqan arasında olan bağlılığın pozulmasından irəli gələn bir şeydir ki, belə olduğu halda kişinin orqazm həddinə tam çata bilməməsi, yəni boşalma aktını yerinə yetirə bilməsi üçün tam həzz duyğusunu ala bilməməsi, bax bu kimi problemlər kişidə beyin və cinsi orqan arasında olan bağlılıqdan irəli gəlir ki, orqanizmdə mineralların çatışmamazlığından, həmçinin hipofizlə cinsi orqan arasında olan bağlılığın müxtəlif səbəblərdən pozulması ola bilər bu problemi yaradan. Belə problemlə bağlı daxil ola bilərsiniz səhifəyə, orada nömrə qeyd olunub.